Çətin relyefli ərazilərdə inşa edilən böyük strateji əhəmiyyətə malik Laçın Beynəlxalq Hava Limanının tikintisində xeyli yol qət edilib. Liman təkcə hərbi strateji deyil, həm də iqtisadi üstünlüklərə malik olacaq. Əməkdaşımız Aytən Şükürova çəkiliş komandası ilə birlikdə dəniz səviyyəsindən 1800 metr yüksəklikdə yerləşən hava limanında olub. Uçuş zolağının uzunluğu 3000 metr, eni isə 60 metr olacaq. Saatte 200 serilişin kabul etme kapasitesine sahiptir. Sizi dəniz səviyyəsindən 1800 metr yüksəklikdə, ən yüksək dağlıq ərazidə yerləşən yeganə hava limanı ilə daha yaxından tanış edəcəyik. Hörmətli tamaşaçılar, Laçın Beynəlxalq Hava Limanı ilə bağlı reportajı İTV Xəbərin saat 20 buraxılışında izləyə bilərsiniz.